1 iyun uşaqların beynəlxalq müdafiəsi günündə uşaq ürəkləri Qarabağda döyünür şüarı altında Cocuq Mərcanlı qəsəbəsində xeyriyyə tibbi aksiyasına başlanılıb. Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin əməkdaşları və Türkiyənin Florence Nightingale xəstəxanasının həkimləri aprel döyüşlərində həlak olan qəhrəman əskər və zabitlərin xatirəsinə ucaldılan abidəni ziyarət ediblər. Cocuq Mərcanlıya ezam olunan mobil səyyar hospitalda qəsəbədə yaşayan uşaqların ən yüksək texnologiyalar əsasında diaqnostik tibbi müayinələrinə başlanılıb. Eho, UZI, ekokardioqrama və digər tibbi avadanlıqlar vasitəsilə səhhətində problem aşkarlanan uşaqlara peşəkar tibbi məsləhətlər verilib və müvafiq müalicə təyin olunub. Kənd sakinlərinin sağlamlığı ilə, onların yoxlanılması ilə bağlı. Burada bu aksiyanı keçirirlər. Burada mənim özüm də müayinə oldum. Və mən bütün kənd sakinləri adından, həkimlərin hər birinin özlərinə təşəkkürümü bildirirəm ki, insanların sağlamlığının qeydinə qalır və gözəl vaxtlarını sərf edib böyünməsi Cocuq Mərcanlıda bu aksiyanı keçirirlər. Bu gün həkimlər sağ olsun bizi yoxladılar və bir gün uşaqların gününə aid də çoxlu həkimlər gəlmişdi. Bu həkimlər isə bütün uşaqları yoxladılar. Bu bizim üçün çox yaxşı hədiyə oldu. Aksiya iştirakçıları Cocuq Mərcanlıda yerləşən tibb məntəqəsinə gələrək bura kondisioner və bəzi tibbi ləvazimatları hədiyə ediblər. Mərkəzi Gömrük Hospitalının 20-dən artıq peşəkar tibb işçisi, yüksək ixtisaslı tibb işçisi bura ezam olunubdur və birinci növbədə uşaqlara, eyni zamanda Cocuq Mərcanlıda olan bütün əhaliyə tibbi müayinələr keçirilir. Müayinələr nəticəsində onlara təyinatlar verilir. Burada Cocuq Mərcanlıda gələrək xidmət etməkdən də bir Türk vətəndaşı olaraq çox böyük bir mutluluq duyuyorum, şərəf duyuyoruz. İnşallah Gümrük Hospitali ilə Florence Nightingale Hastanesinin hər alandakı bu işbirliyi iki ülkəyə də, iki hastaneyə də, iki ülkəyə də, iki millətə də çox faydası olacaqdır deyə tahmin ediyorum. 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə həsr olunan Uşaq Ürəkləri Qarabağda döyünür şüarı altında keçirilən tibbi aksiya 3 gün davam edəcək. Pərviz İmranoğlu, Ramin Qurban, Elgün Qəmbərov, Xəyalə Məmmədova, Xəbərlər.